Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Raparak nəşri. Artur Vanitsyan Araq Arutunyanı əvəzləyə bilər. Bir həftədir ki, Mənim Namusum Var fraksiyasının rəhbəri Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru Artur Vanitsyan Azadlıq Meydanında Qarabağı xilas etmək və müvafiq olaraq Ermənistan hakimiyyətini devirmə gündəmi ilə oturaq aksiya keçirirdi. Bu müddət ərzində o davamlı müsahibələr verir və bir neçə dəfə parlamentə qayıtmayacağını, ordu işini təsəvvür etmədiyini bildirirdi. Alpaz xəbər verir ki, bunu Raparak nəşri yazıb. Qarabağın Azərbaycanın tərkib hissəsi ola biləcəyi, Qarabağda yaşayan erməninin Azərbaycanın tabeliyində yaşaya biləcəyi elan edilən parlamentdə mən daha o parlamentdə nə edəcəyimi bilmirəm deyə Artur Vanitsyan bildirib. Raparak nəşri bildirir ki, əslində Artur Vanitsyan bu sözlərlə kiminsə əlini oynayır. Çünki etibarlı mənbəmiz bildirir ki, Artur Vanitsyan ruslarla razılığa gəlib və o tezliklə Qarabağa yollanacaq. Rusiya Qarabağa öz adamlarını toplayır. Bu adamlardan biri də Artur Vanitsyandır. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru aydındır ki, uzun müddət Rusiya xüsusi xidmət orqanları ilə əməkdaşlıq edib. İndi Araq Arutunyanı o əvəz edə bilər və buna hazırlıq gedir nəşr qeyd edib.